Bugün Olimpiya Güləş Mərkəzində Yunan, Roma və sərbəst güləşçilərimizin mətbuat üçün açıq təlim məşq toplanışı keçirilib. 2 saatlıq məşqin ardından Avropa çempionatına yollanacaq pəhləvanlarımızın adı açıqlanıb. Qitə birinciliyindən yollanan sərbəst güləşçilərimiz 18 dərəcəsində təmsil olunacaqlar. Siyahıda Əfqan Xalaşov, İntiqam Vəlizadə, Əli Rəhimzadə, Ağa Hüseyn Mustafayev, Hacı Murad Hacıyev, Cəbrail Həsənov, Aslanbek Alborov, Nur Məhəmməd Hacıyev, Cəmaləddin Məhəmmədov və Abubakar Abakarovun da adları var. Bundan başqa Yunan-Roma güləşçilərinin mübarizəsinə də 10 güləşçi qatılacaq. Bunlar Eldəniz Əzizli, Murad Bazaro, Talih Məmmədov, İslambek Dadov, Ülvi Qənizadə, Sənan Süleymanov, Rafiq Hüseynov, İslam Abbasov, Orxan Nuriyev və Sabah Şəriyyətidir. Daha sonra mətbuat nümayəndələrinin suallarını cavablandıran Federasiya Prezidenti Əvəzin Namiq Əliyev bu turnirin Tokio 2020 Olimpiadasına vəsqə verən lisensiya xarakterli yarışlara hazırlıq məqsədi olduğunu deyib. Sırf bu Avropa çempionatı bizim üçün bir turnir xarakteri daşıyır. Əsas bildiyiniz kimi bizi maraqlandıran Olimpiya çəkiləridir. Bir çox çəkidə müəyyən səbəblərə görə qoruyuruq onları, müəyyən idmançıları ki, mart ayında Olimpiya turnirində çıxış eləsin. Qeyd edək ki, İtaliyanın paytaxtı Romada keçiriləcək Avropa çempionatı 10-16 fevral tarixlərində başlayacaq. Fərux Həsənli, Elgin Hümbətov, Baku TV.